Bəzi işlər var ki, bizim əlimizdə deyil. Bəzi işlər var ki, onlar bizim əlimizdədir. Allah Təbarəkə və Teala buyurur ki, İnna hədeynahus səbil. Biz yolu göstərdik. Səbil yəni yol. İnna hədeynahus səbil. İmma şakirən. Ya bir insanlar şükr eləyən oldu, əhli iman oldu, Allahın yolunu tutdular ki, az bir miqdarda insandır bu cürdə insan. İmma şakirən və imma kəfura. Bəziləri də nə oldular? Küfranı nemət oldular. Allah'a küfr oldular, kafir oldular Allah Teala'ya. Çünkü kafir oldular, onların da akıbəti məlumdur. Bəzi şeyler var ki, bizim əlimizdədir. Allah yaradıb, yaxşını da göstərib, pisi də göstərib. İndi sən iradə eləsən yaxşının tərəfinə getmək, Allah səni ora hidayət edəcək. Kömək eləyəcək sənə. Çünki sən yaxşı, misal üçün məscidə gəlmək. Məscidə gəlirsən, namaz qılırsan, ya başqa bir xeyr işdir. Allah sənə köməkçi olacaq o işdə. Çünki Allah həmişə o işlərdə köməkçidir. Bəzən də görürsən ki, insan şeytana ya nəfsinə uyur. Şeytanın yolu ilə gedir. Misal üçün, adlarını çəkmirəm. Şeytanın yolu, Allahın yolu bir dənədir. Amma şeytanın yolu çoxdur. Bəli. Allahın yolu bir dənədir. Qur'andır, sırat-ı müstəqimdir. 5 dənə sırat-ı müstəqim yoxdur. Bir dənə sırat-ı müstəqim var. Ondana yoxdur. Bir günləri Ağa Rasulullah sallallahu aleyhi və səlləm əyləşmişdi. Yanında səhabələrdən də var idi. Bir çubuq var idi yerdə. Ağa götürdü çubuğu. Götürdü. O çubuqla bir xət belə çəkdi, bir xət belə çəkdi, bir xət belə çəkdi. Bir dənə də düz xət çəkdi. Bəs bir neçə dənə xəttlər çəkdi ağa, buyurdu ki, sırat-ı müstəqim bir dənədir. Bax budur, bunlar deyil. Bunlar sırat deyil. Sırat-ı müstəqim budur. İndi Allah Teala da bir dənə yol qoyubdur və o yolu da bizə göstəribdir. O yolu göstərməkdən ötürü peyğəmbərlər məbus eləyibdir ki, sayın 124 min deyirlər. Belə bir rəqəm vardı ki, 124 min də ola bilər, 5 dənə artıq olsun, 5 dənə əsik olsun. Bilaxır, bütün peyğəmbərlər ki, Allah tərəfindən vardı, biz hamısına iman gətirmişik. Çoxsunun da adını bilmirik. İndi 5 dənə, 3 dənənin adını bilirik, qalanların adını bilmirik. Bu peyğəmbərlərə kitablar nazil eləyibdi, hamısına vəhylər olunubdu, kitablar nazil eləyibdi. Peyğəmbərlər hamısı bir dənə yolu göstəribdi. O kitablar hamısı bir yolu göstəribdi. Yəni, bunu bilmək lazımdır ki, İbrahimin Suhufi İbrahim, yəni bir kitabı var idi Həzrəti İbrahimin. Peyğəmbər idi, bir kitabı var idi Həzrəti İbrahimin. O kitab göstərən yolla, heç Qur'an-ı Kərim göstərən yolda heç fərqi yoxdur. Musa'nın Tövratında olan yol ilə ki, orada nişan verir, ya İsa'nın İncilində olan, ya Davudun Zəburunda olan, ya başqa peyğəmbərlər, Adəmdən ta Xatəmə qədər, onlar buyuran yolla, Qur'anın buyurduğu yolda bir zərrə qədər, 1 millimetr fərq yox. Eynidir, düz. Sırat-ı müstəqim. Hamısı bir Allah tərəfindəndir. Hamı deyib ki, la ilahə illallah, hamı yol göstəribdir. Fəqət budur ki, onların ayinləri ola bilər fərqli olsun, bizim ayinlər fərqli olsun. İşte Qur'anın buyurdu. Amma sırat-ı müstəqim bir dənədir. Tevhid bir dənədir. Hamısının yaradanı kimdir? Allahu Cəllə Cəlaluhu. O yaradıbdı hamısını.
Hamısını o yaradıbdı, hər şeyə də müəyyən qədər qoyubdu, vaxt qoyubdu. Budur, bundan ibarət. O cümlədən də bizim bu yaşadığımız həyat, bizim həyatımız da müəyyən bir vaxta qədərdir. Bir vaxt olacaq, biz də olmayacaq. Allah belə iradə edib. Bir vaxt olacaq, bu günəş sönəcək. İzə şəmsi kuvverət və izən nücumun qədərət və izəl cibalu suyyirət. Bunlar hamısı olacaqdır. Allah hər bir şeyə müəyyən bir qədər qoyubdur, vaxt qoyubdur. Bunlar hamısı. İndi bu işlər ki vardır. Bəziləri bizim ixtiyarımızdadır. Yaxşını pisi seçmək. Sən istəsən oturarsan burada, namaz da qılarsan, Quran da oxuyarsan, istərsən elərsən. Amma istəsən də ki, oturmazsan, gedərsən, başqa işlərində alırsan. Şeytanın yolu çoxdur. Çıxsan küçəyə, nə qədər şeytan yolu vardır. Mən demirəm küçədəkilər hamısı şeytan yoludur. Xeyr, orada da qəşəng yollar var, gözəl yollar var. Yardım eləməkliklər var, dərs oxumaqlıqlar var. Tədrisə gedən uşaqlara yardım eləmək var filan. Bunlar özləri yaxşı bir şeylərdir. Amma şeytanın da yolları nədir? Çox. Bəs indi bəzi şeylər vardır ki, qardaş, o bizim ixtiyarımızdadır. Amma bəzi şeylər vardır ki, o bizim ixtiyarımızdan xaricdir. Sadəcə, bax, mən bir dənə misal vurum sizə. Bizim dünyaya gəlməklikimiz, bizim yaranmaqlığımız, bizim ixtiyarımızdaydımı? Xeyr. Kimə məktub göndərmişlər ki, sən dünyaya gəlmək istəyirsən ya gəlmək istəmirsən, bura imza qoy. İndi dünyadan getməkliyimiz bizim ixtiyarımızdadırmı? Xeyr. Bizim ixtiyarımızda deyil. O, nə vaxt çağırsa, o vaxt nə edəcək? Təslim olacaq. Canı canan diləmiş verməmək olmaz ey dil. Cümə günüdür biraz. Nə niza eyləyəlim, ol nə sənindir nə mənim. Bəli, o çağırır. O çağırır. İndi bu iki şeyin arası ki, biri dünyaya gəlməkdir, biri dünyadan getməkdir. Bu iki şeyin arasında olan məsələlər ki var, bəziləri bizim ixtiyarımızdadır, bəziləri bizim ixtiyarımızdadır. Misal üçün, ruzi dalıcan getməklik bizim heç kəsə gedib qapısını döyüb, evində çörək verməzlər. Zəhmət çəkməlidir, durub evindən çıxmalıdır, gedib bir işlə, bir karla məşğul olmalıdır ki, neynəsin? Oradan onun üçün çörək pulu gəlsin. Bu lazımdır, hər bir insana lazımdır ki, çıxsın hərəkət. İndi onun nəticəsi ki var, o bizim ixtiyarımızdadır. Nəticə Allahın əlindədir. Ağa Əmirəl-Müminindən soruşdular ki, ölüm hardan gəlir? Həzrət buyurdu ki, ruzu hardan gəlir? Oradan. Ruzunu verən kimdir? Allahdır. Sən işləyərsən, zəhmət çəkərsən, bir peşə sahibi olarsan, bir iş görərsən, Allah Teala sənin ruzunu verər. Eləməzsənsə və sən eləməzsənsə, onda möhtac olarsan, onun bunun əlinə baxarsan. Salavat zikr edin. İndi bu həyatda bəzi şeylər vardır ki, bizim acığımıza gəlir. Bəzi şeylər vardır ki, insanın xoşuna gəlir. Bəzi şeylər var ki, insanın acığına gəlir. Nisbətəndir bu şeylər. Nisbət fərqi vardır. Misal üçün, sənin xoşuna gəlir ki, gəlin məsciddə oturasın. Ağa Əmirəl-Müminin xoşuna gəlirdi ki, gedin məsciddə otursun. Elədir. Bəzi insanlar var ki, məsciddə oturmaqdan acığı gəlir. Xoşu gəlmir.
Ümumiyyətlə heç bu tərəfə baxmaq istəmir. Bunları bəziləri mif sayırlar. Bu günləri də görürsünüz də bu sosial şəbəkələrdə nələr deyilir, nələr olur, nələr söhbətlər olur. Mif sayanlar var, nə sayanlar var, cəhalət sayanlar var. Bilaxır hər kəsən öz ağlı əndazəsində, öz dünya görüşü ilə qiymət verir hər şeyə. O bəzi şeylər var ki, insanların bəzilərinin xoşuna gəlir. Bəzi şeylər var ki, bəzilərinin acığına gəlir. Xoşuna gəlmir. Amma məsələ bundadır ki, hansı şey yaxşıdır, hansı şey pisdir, onu Allah müəyyən edir. Onu Allah müəyyən edir. Allah Teala şərabı haram eləyibdir. Düzdür? Quran-ı Kərimdə də ayəsi var, Peyğəmbərimizin sünnətində də var, nə qədər hədislərimiz var onun haqqında. Allah Teala şərabı haram eləyibdir. İndi bəzi insan var, o şərabdan acığı gəlir. Niyə? Çünki Allah Teala onu pis qələmə veribdir. Və fəsadları da məlumdur. O şərab içib, sərxoş olub, pis vəziyyətə düşən, gülməli bir vəziyyətlərə düşən insanları görür, insanlar, ağıllı insanlar, o şəraba nə edir? Nifrət edir. Bəzilərdə var, xoşu gəlir. Amma əsli mənada o şey ki, Allah Teala'nın xoşuna gəlir, xoşuna gəlmir, o xoşa gələn şey yaxşıdır, xoşa gəlməyən şey pisdir. Allah Teala nəzərində. Ola bilər ki, mənim sənin bir şey xoşumuza gəlsin, amma Allahın xoşuna gəlmir. Ola bilər ki, bizim bir şeydən acığımız gəlsin, amma Allahın ondan nədir? Xoşu gəlir. Bəs burada nə etmək lazımdır? Tabe olmaq lazımdır Allah Teala'nın istəyinə, iradəsinə. Mən öz nəfsimi öldürürəm, puç edirəm, heç edirəm, Allah Teala'nın qəza və qədərinə təslim oluram. Amma hər şeyi də ona bağlamaq olmaz. Allah Teala'nın qəza və insanlar görürsən, bəzən elə möminlərdən də mən görmüşəm, bir şeyləri Allah Teala'nın qəza və qədərinə bağlayırlar. Deyirlər ki, Allah belə istəyib də olub. Allah necə bunu istəyə bilər ki, bir nəfər çıxıb hündürdən atır özünü, ayağını sındırırsa. Elə deyir. Və Allah Teala bunu sümükdən qərar verib və bunun da ki, xasiyyəti budur ki, bir naqulay düşəndə falan olanda sınsın. Sümükdür də sınmağa meyilli bir şeydir. Sən çıxıb özünü atarsan bir hündür bir yerdən sınar da ayağında qardeş. Bunu Allahın qəza və qədərinə bağlamaq lazımdır. Bunu insanın ağlına, iradəsinə, təmkininə, insanın şuuruna bağlamaq lazımdır. Nəinki Allahın qəza və qədərinə. Allah Teala buyurur ki, Bəqərə surəsinin 216-cı ayəsində buyurur ki, və əsə ən təkrəhu şeyən. Çox vardır ki, sizin bəzi şeylərdən acığınız gəlsin, amma və huvə xeyrun ləkum. O şey əksinə sizə xeyirli bir şeydir. Bu namaz, biz namaz ki qılırıq. Düzdür, bəziləri var, sevir namazı, məhəbbəti var. Misal üçün buna misal, Ağa Rəsulullah sallallahu aleyhi və səlləm. Həzrət Rəsul Əkrəm sallallahu aleyhi və səlləm buyurdu ki, mən sizin dünyavızdan 3 şeyi dost tutdum, yəni sevdim. Biri nədir? Namaz ki, mənim gözümün işığıdır. Həzrət buyurdu. Həqiqətən namazda insan elə bir hal tapır, Allahın huzurunda olur da, müqəddəsdir, namaz müqəddəsdir. Hər kəs Allahu Əkbər deyib, daxil oldu namaza, müqəddəsatın içində yaşayır.
Allahın huzurunda yaşayır. Nə qədər şirindir, nə qədər ləzzətlidir. Bu insan da var, görərsən namazdan acığı gəlir. Həqiqətən. Bu günləri çox da eləncini insanlar. Namazdan acığı gəlir, namaz qılandan acığı gəlir. Bəs Allah Teala buyurur ki, əsa ən təkrahu şeyən, çox olar ki, sizin bir şeydən acığınız gələ, amma və huvə xeyrun ləkum. Amma o şeyin sizə xeyri vardır. Yaxçılığı vardır. Və əsa ən tuhibbu şeyən, çox da olar ki, görərsən sizin bəzi şeylərdən, bəzi şeyləri seversiniz, istərsiniz. Tuhibbu, seversiniz bir şeyləri. Və huvə şərrun ləkum. O şey sizdən ötürü nədir? Şərridir, ziyandır. İnsan belədir. Bəs insan öz iradəsini bağlamalıdır Allah Teala'nın iradəsinə. Əgər mənim Rəbbim bu şeyi istəyirsə, onda mən də istəyim. Əgərçə də nəfsimin xoşu gəlmir ondan. Nəfsdə də insan nəfsi ilə həmişə ömrü boyu nədir? Mübarizədədir, mücadilədədir. Nəfs insanı çəkib bir yana, amma ağıl deyir ki, Rəbbimin sözünə qulaq asınan, Pərverdigarının sözünə qulaq asınan. Nəfsinin əksinə gedir. İndi istəyir o sənin nəfsin apardığı şey bir halal bir şey olsun, ya haram bir şey olsun. Ağa Əmirəl-Müminin Həzrət Əli əleyhissalam xilafət dövründə çıxardı evindən, evinə getmişiz də Həzrətin. Orada da o tərəfdə də Kufə məscididir. Biraz arası vardı. Çıxardı oradan, gedərdi məscidə namaza, işinə. Gedərdi ora, qaydardı, gələrdi evinə. Bunun yolunun üstündə bir kebabçı var idi. O küçələrdə mangal qoyurlar, bişirirlər. Bir kebabçı var idi, kebab pişirərdi. Qoxusu dəyir də insana. Hər dəfə qoxusu deyəndə Həzrət Əli əleyhissalam deyirdi ki, yox, istəmə, verməyəcəyəm sənə. Pulu da var, kasıb deyil, xəlifədir. Amma nəfsi ilə mübarizə. Axır bir günləri bu bir il çəkdi. Gör, Həzrət Əli əleyhissalamın bax, indi biz o olmasaq da gərək şəbahətimiz olsun. Bir il çəkdi. İmam Həsən əleyhissalam bunu bildi. Nə cürə bildi, nə cürə oldu bildi. Həzrət bildi bunu. Bildi, getdi oradan kebabçıdan bir dənə kebab aldı, qoydu çörəyin içinə ya yuxanın içinə, gətirdi, gəldi. Həzrət Əli əleyhissalam iftar eləyir ya çörək, nahar eləyir, nədir? Gətirdi, gəldi, qoydu Həzrətin qarşısına. Gəlib də süfrəyə gəlib, bunu yeyərlər. Həzrət elə istəyirdi, Bismillah eləsin, bir dənə sail çağırdı qapıdan ki, mən ya Əmirəl-Müminin, mən acam, mənə yemək verin. Ağa sevindi. Götürdü o yuxanı, kebabı, apardı, verdi ona. Verəndə dedi ki, qurtardın məni bunun əlindən. Rahat oldu. Bax bu cürlə. Bəs indi Allah Teala buyurur ki, əsa ən təkrahu şeyən. Çox şeylər vardır ki, sizin acığınız gəlir. Ən təkrahu şeyən, bir şeydən sizin acığınız gələr. Və hu xeyrun ləkum. O sizdən ötürü yaxşıdır. Və əsa ən tuhibbu şeyən. Və ola bilər ki, siz bir şeydən çox istəyəsiz, bir şeyi istəyəsiz. Və hu şərrun ləkum. O sizdən ötürü şərridir. İndi bir nəfər əlini qaldırır, Allah dərgahına deyir, Allah mən haqq eləmişəm, mənim hardasa 1 milyon ehtiyacım vardı, onları yerbeyer eləməkliyə. Allah vermir. Niyə vermir? Çünki sənin ziyanıvadır. Ziyanıvadır. Ona görə vermir. Sən deyirsən ki, yaxşı olacaq, sədəqə də verəcəyəm, falan eləyəcəyəm, falan eləyəcəyəm, xumus verəcəyəm. Xeyr, elə şeylər yoxdur. İstəyirsən 1 milyon, gez zəhmət çək qazan. Vallahu ya'lem. Allah bilir bu şeyləri.
Vallahu ya'lem. Allah bilir bu şeyleri. İndi sen Allah'a iman getirmisense, Allah'a inanmısansa ve akidende budur ki Allah bilir sen bilmirsen, onda tabi ol Allah'ın iradesine. Allah'ın iradesine tabi ol günan ve o cürdə yaşa günan. Hayatını o cürə qur günan. O cürə yaşa günan. Vallahu ya'lem. Allah bilir ve entum la ta'lemun. Ama siz bilmirsiniz. Bir şeyin yaxçılığını, pisliyini, kimə nəyi qismət edir, nə müqəddər edir insandan ötürü, onu Allah bilir. Bəzən görürsən bir şeylər insandan ötürü imtihan olunur, imtihandır. Bəzən də görərsən ki, nədir? İmtihandır. Elə Allah bu cürünə sənin üçün nə edirdi? Müqəddər edirdi. Gərək tabi olasan Allah'ın iradəsinə, verilən hər bir şeyə şükr eləyəsən. Verilməyən hər bir şeyə də şükr eləyəsən. Allah bizi şakirlərdən qərar versin. Allah axirətimizi xeyr eləsin inşallah.